Bayram özüm şey qoyuram, qan axanda bütün bax axır bax gözlərinə gündədir. Bu səhhətimlə əlaqədar paltarlarım al qana boyanıb, hələ bir sumka qana boyanmış paltarlar tullamışam. Oradan davleni, oradan burnumun qanı və ayaqlarım bu vəziyyətdə olduğuna görə mən o yaşadığım yeri gedib çıxa bilmirəm. Burada gecələyirəm. Orada həkim, terapevtlərdir, orada onkologist heç nə yoxdur. Orada dedi ki, get ora, qışın günü dekabra, soyuq hava. Dedim, mən belə necə gedə, qar yağmışdır, mən belə necə gedə bilərəm. Hansı imkanla qızım mən ora gedə bilərəm? Onkologist ki. Mənim çox həyatımda acı günlər baş verib, taleyim uğursuz olub. Evlatlarımı məsəl üçün itirmişəm, gənc yaşında ailə qurmuşam, uğursuzluqla nəticələnib. Mənə gəl ki, mən də ondan irəli gəlir. O ürəkdədir bunlar hamısı. Mən bu şey deyil ki, ucadan söyləyim, hekayə deyil ki, kino serialdir. Bu yaşımda yenə deyirəm, evlatlarımı görə biləydim, çünki yaş üstünə yaş gəlir. Heç olmasa birləşəydik, itirdiklərimi tapardım, yığılardıq bir yerə. Burada yaşamaq da olsa, yaşayaram burada, amma evlatlarımı görərdim, görüşərdim, gələrdik, gedərdik. Bir də Qarabağ tezliyini həll olardı. Yəni, ən belə mənim, hər şeydə mənim üçün vacib odur ki, onu əvvəl kimi görəydim, gedərdim orada bir dərindən nəfəs. Elə orada canımı tapşırardım, böyük bir sevinç hissi duyardım. O deyir ki, analiz götürən momentdə biz yatızdırmırıq da, gedib gələ bilərsən analiz götürən. Bir həftədən sonra bura gəlməliyik, müalicə alacaq, yoxsa əməliyyat olunacaq da onun cavabını bilməyə.